Qoç, situasiyalarda qəfil, əsla nəzərdə tutulmamış dəyişikliklər ola bilər. Kölgəyə çəkilin, bir qədər sakit davranın. Ətrafınızda baş verənləri diqqətlə müşahidə edin. Maraqlandığınız işdə uğurlar əldə edə bilərsiniz. Günün ikinci yarısında yeni layihəyə başlamayın. İti və kəsici alətlərlə ehtiyatlı davranın. Yaxın ətrafınızdakı insanlarla təmaslarda gərginlik, qarşılıqlı iradlar olacaq. Fikir ayrılıqlarını normal şəkildə nizamlayın. Günün təmayüllərini nəzərə alaraq problemləri dərhal aradan qaldırın. Axşam saatlarında yeni ideyalar istisna deyil. Yeni ideyaları müzakirə etmək gərəkdir. Axşam saatlarında bir müddət tənha qalmağa çalışın. Buğa, sizi təəccübləndirəcək çox hadisə olacaq. Arzuladığınız işlərdən birinə başlamaq şansı yaranacaq. Fürsətdən yararlanın. Qəfil hadisə əhvalınızı körləyərək fəaliyyətinizi körləyə bilər. İşlərdən biri gəlir və ya rəqiblərlə müqayisədə üstünlük vəd edir. Günün ikinci yarısında yeni əlaqələr qurun, təmasları aktivləşdirin, münasibətləri nizamlayın. Diqqətinizə və qayğınıza ehtiyac duyan insanlara dəstək olun. Enerjiniz az deyil. Emosiyalara qapılmayın. Təmaslarda ehtiyatlı olun. Axşam saatlarında səhhətinizə fikir verin, çox işləməyin. Əkizlər, işgüzar danışıqlar, müzakirələr, bacarıqların nümayişi üçün əlverişli zamandır. Emosional fonu kontrolda saxlayın. Mübahisələrin konstruktiv məcrada olmasına çalışın. Gün bol sürprizlər vəd edir. Hadisələrin axarı pozitiv və ya mənfi ola bilər. Hər şey sizdən asılıdır. Çalışdığınız insanların məramlarına fikir verin. Münasibətləri balanslaşdırın. Yollarda ehtiyatlı olun. Axşam saatlarında sakit istirahat edin. Maliyyə məsələləri xüsusi diqqət tələb edir. İmpulsa aldanaraq itkilər verməyin. Mənasız xərclər etməyin. Problemlərin uğurlu həllini tapmaq olar. Xərçəng. Yolda ehtiyatlı olun. Nəqliyyat vasitəsi ilə bağlı problem, gecikmə, təxirə salma ola bilər. Yaxın ətrafınızda baş verən hadisələrin sayı artır. Sıx bağlı olmadığınız, amma yaşamınızda müəyyən yer tutan insanlarla əlaqələrdə ehtiyatlı davranın. Yaxın gələcəklə bağlı planlarınızda zəruri dəyişikliklər edin. Günün ikinci yarısında dəyər verdiyiniz insanın sizə qarşı iradları və iddiaları artacaq. Məqsədlərlə hədəfləri dəqiqləşdirin. Narazılıqların sayı artır. Mübahisələrin qarşısını almaq üçün yeni sxemlərdən yararlanmaq olar. Təhlükəsizliyinizi təmin edin. Maraqlarınızı ani hisslərə qurban verməyin. Nailiyyətləri qorumaq üçün təmkinli, səbirli olmalısınız. Şir, çalışdığınız kollektiv və ya qrupda qapalı, ilk baxışdan nəzərə çarpmayan təhlükə var. Sözlərinizə, dediklərinizə fikir verin. Təmasları sizin üçün mühüm olan insanlarla mübahisələri körləməyin. Günün ikinci yarısında nişanələrə və olaylara diqqətlə fikir verin. Yeni resurslar, potensial və gücün aşkarlanması mümkündür. Enerjinizin sərfinin optimal yolunu seçin. Yaşamınızdakı gərəksiz əlaqələr, ünsiyyət və vədlərdən qurtulun. Gərəkli müstəvidə qayda yaradın. Axşam saatları şəxsi münasibətlər üçün mürəkkəb zamandır. Sevdiyiniz insanın xətrinə dəyməyin. Qız, günün ilk yarısında qeyri-müəyyənlik ciddi narahatlıq yarada bilər. Ailə işləri və məişət qayğıları ilə bağlı durumdakı çətinlikləri aradan qaldırın. Yaşam arealında qayda yaradın. Resurs və ehtiyatlarınızı dəyərləndirin. Alış-veriş etmək olar. Günün ikinci yarısında məşğuliyyətinizi və ünsiyyət çevrənizi təftişə uğrada bilərsiniz. Münaqişəli situasiyaların, sizi aslı duruma salmaq istəyən insanların iradlarının az olduğu durumu seçin. Təmkinli olun. Kobudluğa kobudluqla, aqressiya ilə cavab verməyin. Estetikaya, gözəlliyə tələbat arta bilər. Qarderob və aksesuarların yenilənməsi üçün münasib zamandır. Axşam saatlarında yaxşı bələd olmadığınız yerdə istirahət etməyin. Tərəzi, ətrafınızda baş verən hadisələrdə qarşılıq olsa da uğurlu gündür. Prosesləri diqqətlə müşahidə edərək çevik tərpənsəniz, şansınızdan yararlana bilərsiniz. Yaxın saatlar faydalı olacaq. Yaşda və ya vəzifədə sizdən böyük olan insanlara qarşı günün ikinci yarısında qiyam qaldırmayın. Dostlar, həmkarlar, yaşıdlarınızla ünsiyyətdə mövqelərinizi qoruyun. Nabələd olduğunuz məsələdə, qapalı gərginliyin hiss olunduğu situasiyada ehtiyatlı davranın. Axşam saatlarında dostlarla birgə istirahət edə bilərsiniz. Əqrəb, rutin işlərdən yayınmayın. Yaxın ətrafınızdakı insanlar sizə can atırlar. Amma təmaslar rahat və xoşa gələn olmaya bilər. Sizdən yardım istəyəcəklər. Bir sıra problemlərin həllini sizə həvalə etməyə çalışacaqlar. İnformasiya mübadiləsinə və məlumatların paylaşılmasına fikir verin. Gələn xəbərləri təhlil edin. Proseslərlə bağlı mümkün qədər çox məlumat əldə edin. Axşam saatlarında gəzintiyə çıxmaq olar. Oxatan, yeni işlərə və mövzulara başlamağa tələsməyin. Əmin olmadığınız məsələlərdə qəti qərar verməyin. Şanslardan yararlanmağa çalışın. Yaxın ətrafınızdakı insanlardan birinin sözlərinə diqqətlə qulaq asın.
Günün ikinci yarısında maraqlandığınız işlerle məşğul ola bilirsiniz. Təmaslardan praktik fayda elde edin. Akşam saatlerini sevdiğiniz insana həsr edin. Emosiyalara qapılmayın. Oğlaq, kommersiyada, maliyyə məsələlərində maksimum dərəcədə ehtiyatlı və sayıq olun. Alışveriş üçün münasib zaman deyil. Bütün detallara və təfərrüatlara bələd olandan sonra aktiv işe başlayın. İşgüzar tərəfdaşlardan biri pulla bağlı sizə yalan danışa bilər. Yalnız öz maliyyənizlə risk edin. Günün ikinci yarısında intuisiyanızın dediklerini qulaq ardına vurmayın. Tələsməyin, həm söhbətinizin dediklerine diqqətlə qulaq asın. Ətrafınızda baş verən hadisələri diqqətlə izləyin. Rəqabət güclənə bilər. Mövqelərinizi möhkəmləndirəcək məlumatı arayın. Axşam saatları alış-veriş üçün əlverişli deyil. Dolça, mürəkkəb, qarışıq gündür. Ehtiyatlı olun, mənasız və səbəbsiz risklər etməyin. Fəaliyyət prosesinizə emosiyalar nə qədər çox müdaxilə edərsə, səhvlər və sapmalar bir o qədər çox olacaq. Təmaslar üçün asan gün deyil. Danışıqlarda və müzakirələrdə səsinizi qaldırmayın. Günün ikinci yarısında cari işlərlə məşğul olun. Yeni layihələrin yaxşı perspektivi yoxdur. Əhvalınız heç bir səbəb olmadan dəyişə bilər. Səhhətinizin qeydinə qalın. Hisslərin əsiri olsanız, işlərdə ciddi çətinliklər yarana bilər. Axşam saatlarında fiziki işdə xeyir var. Balıqlar, yaxın ətrafınızdakı insanlarla münasibətlərinizdə gərginlik yaranacaq. Kənardan təsirlərin artmasına hazır olun. Mühüm informasiyanı, xəbərləri sizdən gizlədəcəklər. Situasiyanın tələb etdiyi addımların ardıcıllığını intuisiyanız sizə deyəcək. Günün ikinci yarısında mübahisələrə qarışmayın. Ailə üzvləri ilə təmaslarda qayğıkeş və alicənab olun. Zəifə, ağır durumda çaşbaş qalmış insana yardım edin. Sevdiyiniz insandan çox saylı sirlər saxlamayın. Axşam saatlarında vəziyyət sakit olsa da, hansısa işi başa çatdırmaq asan deyil. Qoç, adi, sakit, rəvan zamandır. Maraqlandığınız işlə məşğul ola bilərsiniz. Yaxınlarınız sizdən ev işlərinə və ailə qayğılarına daha çox vaxt ayırmağınızı istəyəcəklər. Yardım istəyənə kömək edin. Günün ikinci yarısında köhnə əşyalardan və gərəksiz əlaqələrdən qurtulsanız, stres, münaqişə riskini azalda bilərsiniz. Həyatınızda yeni olaylar, insanlar olacaq. Unutmağa başladığınız insan sizə zəng vuracaq. Qohumlardan birinin qəfil telefon zəngi, xahiş və ya hansısa işdə yardım istəyi ilə bağlıdır. Axşam saatları ciddi söhbət vəd edir. Buğa, sürprizlər vəd edən zamandır. Yeni tanışlıq, köhnə əlaqələrin bərpası olacaq. Çoxdan bəri gözlədiyiniz xəbəri alandan sonra dərhal irəliləyişə başlayın. Başqalarının maraqlarını nəzərə alaraq öz mənafilərinizi təmin edin. Günün ikinci yarısında yalanlara və boş vədlərə aldanmayın. İntuisiyanız sizə hadisələrin inkişaf məcrasında dürüst istiqamət seçməyə kömək edəcək. Ümumi planları tərəfdaş və ya şəriklə müzakirə etmək olar. Şəxsi münasibətlərdə köklü dəyişikliklər zamanı deyil. Yaranmış problemlərin həll yollarını arayanda başqalarına güvənməyin. Əkizlər, illüziyalara qapılmayın. Realist olun. İşgüzar perspektivləri reallaşdırmaq üçün iradəli davranın. Kreativ insan təsiri bağışlayın. Bəzi məsələlərin həlli ağır olsa da onları təxirə salmayın. Günün ikinci yarısında situasiyanı nəzərə alaraq planlarda dəyişikliklər etmək olar. Sevdiyiniz insana yetərincə vaxt ayırın. Yaxınlarınızdan biri diqqət və qayğı gözləyir. Yeniliklərə hazır olun. Sağlam həyat tərzini seçin. Xərçəng, məşğul olacağınız işi diqqətlə seçin. Yaxın ətrafınızdakı insanları iradlar və tənqidlərlə hövsələdən çıxarmayın. İşlərinizi başqalarına həvalə etməyin. Çox işləməli olacaqsınız. Günün ikinci yarısında təmaslarda qayda yaradın. Kiçik işlərdən boyun qaçırmayın. Səhhətinizin qeydinə qalın. Profilaktik tədbirlərlə məşğul olun. Görüşü təxirə salmayın. Axşam saatlarında enerji tonusunuz normal olacaq. Şir, şübhəli tədbirlərə və toplantılara qatılmayın. Təfərrüatlarına bələd olmadığınız layihəyə pul yatırmayın. Ailə üzvlərindən birinin təcili yardıma ehtiyacı var. Qohumların məsləhətlərini dəyərləndirin. Günün ikinci yarısında depressiya riski var. Ruhdan düşməmək, bədbirliyə qapılmamaq üçün bütün diqqəti məşğul olduğunuz işə yönəldin. Alış-verişə yollanmaq olar. Axşam saatlarında rasionunuza fikir verin. Qız, planlarınız və ideyalarınızın işlək olmasına fikir verin. Tərəfdaşlarla şəriklər nə istədiyinizi yaxşı anlamadıkları üçün sizi dəstəkləyə bilməyəcəklər. Hər şeyə rəğmən uğurlu əməkdaşlığa can atın. Ümumi maraqlar əlverişli mühitin formalaşmasına təkan verəcək. Tərəfdaşlara təzyiq göstərməyin, negativ təmaslardan uzaq durun. Tərəzi, öz işinizlə məşğul olun, kənar proseslərə müdaxilə etməyin. Emosiyalarınızı tarıma çəkəcək hadisənin yaşanması, xəbərin alınması istisna deyil.
yaxın gələcəklə bağlı perspektivlər baxımından maraqlı zamandır. Fəaliyyət sahənizdəki perspektivlərlə bağlı planlara dəyişikliklər edin. Yeni təmayülləri dəyərləndirin. Rəqiblərin məşğul olduqları işlərin təfərrüatlarından xəbər tutun. Günün ikinci yarısında enerji tonusunuza fikir verin. Axşam saatlarında normal istirahət edin. Əqrəb, tək qalmaq, müstəqil çalışmaq mümkün olmayacaq. Kollektiv fəaliyyətində xeyir var. Aradığınız məlumatı internetdə tapmaq olar. Bloqlar və ya Facebook-dakı qruplara nəzər salın. İdeyalarla planların praqmat, real olmasına can atın. Ən əlverişli ideyanı gerçəkləşdirməyə başlayın. Zəruri hazırlıq prosesini təxirə salmayın. Günün ikinci yarısında əlaqələrlə təmasları aktivləşdirmək, müzakirələri aktivləşdirmək olar. Tərəfdaşların yardımlarınıza ehtiyacı var. Yardım edin, informasiyaları bölüşün. Axşam saatlarında mühüm məsələni nəzərdən keçirmək olar. Şəxsi münasibətlərdə həll olunmamış məsələlər qoymayın. Ailə qayğıları ön planda olmalıdır. Təmir, qohumlara yardım, ailə üzvlərinin maraqları önəmlidir. Oxatan, səmimi, nikbin və güləriz olmağa çalışın. Yaxın ətrafınızdakı insanlar bunu sezəcəklər. Maraqlı tanışlıqlar və yeni əlaqələr zamanıdır. Sizi usandıran, mənfi emosiyaların yaranmasına səbəb olan insanla təmasları kəsin. Günün ikinci yarısında ötən həftədən yarımçıq qalan işi başa vurun. Dəvət aldığınız tədbirə qatılın. Emosiyalarınıza nəzarət edin. Axşam saatlarını xoş hisslər əldə etmək üçün dəyər verdiyiniz insanlarla keçirin. Oğlaq, yaxşı perspektivlər vəd edən gündür. Yeni işlərə başlamaq, səfər və ya səyahətə yollamaq, danışıqlar aparmaq olar. Yeni layihənin ilk baxışdan nəzərə çarpmayan şərtlərinə fikir verin. Şəxsi münasibətlərdə qəfil problemlərin yaranmasına imkan verməmək üçün qarşılıqlı anlaşma olmalıdır. Kənar təsir altına düşməyin, aktiv olun, müstəqil çalışın. Köhnə əlaqələrdən yararlanaraq yeni gəlir mənbələri əldə etmək olar. Dolça, yaxşı, münasib gündür. Faydalı işlərlə məşğul olun, fəaliyyət arayalınızı nizama salın. Əlavə yükdən qurtulun, yaşamınızı bir qədər rahatlaşdırın. Hədiyə almaqdansa hədiyə vermək yaxşıdır. İş və ya yaradıcılıq üçün çatışmayan nəsnələri əldə edə bilərsiniz. Günün ikinci yarısında istənilən, hətta önəmsiz saydığınız məsələlərdə tələskənliyə yol verməyin. Seçimdə yanılmayın. Təfərrüatlara fikir verin, təcrübədən yararlanın. Şəxsi münasibətlərdə kömək və qayğı sözlərdən önəmlidir. Axşam saatlarında birgə istirahətə üstünlük verin. Balıqlar, işlərin həddən artıq olması sizi aqressivləşdirməsin. Bəzi işləri etibar etdiyiniz insanlara tapşıra bilərsiniz. Yaxınlarınıza yardım edin, qayğıya ehtiyacı olanın sözünü yerə salmayın, detallara fikir verin. Günün ikinci yarısında fiziki işlərdən yayınmayın, yorğunluq qıcıq yaratmamalıdır. Axşam saatlarında normal istirahət etməyə çalışın, gəzintiyə çıxmaq olar.